atıyorum saat 13.30 radyalarında Kartal'ın Hatay raylığında Enzes kesemesinde Süleyman Ahmetov Üçesinde Boya seferlerinin birinde yangın hadisesi başlıyor. Öyle biz de istisli hemen arazideyiz. Ərazi baxdığımız zaman miqyasın nə qədər geniş olduğunu görə bilirik. Qeyd edim ki, əraziyə 6 təcili tibbi yardım briqadası da cəlb olunub. Eyni zamanda Fövqəladə Hallar Nazirliyinin əməkdaşları da müvafiq xilas etmə qüvvələri də çağırış daxil olduqdan sonra hadisə yerindədirlər və yanğının söndürülməsi ilə bağlı işlər həyata keçirilir. Saat yanğının miqyasının nə qədər geniş olduğunu görmək üçün avtomobillərə baxmaq kifayət edir ki, avtomobillər də yanaraq külə dönüb. Hazırda təkrardan qeyd edeyim ki, ərazidə Fövqəladə Hallar Nazirliyinin müvafiq xilas etmə qüvvələri, yanğın söndürmə qüvvələri hadisə yerindədirlər. Yanğının söndürülməsi ilə bağlı müvafiq işlər həyata keçirilir. Eyni zamanda saat 13.30 radələrində Respublika Təcili və Təxirə Salınmaz Tibbi Yardım Mərkəzinə elə Bakı şəhəri Xətai rayonunun ərazisində Enzes qəsəbəsində Süleyman Əhmədov küçəsində yanğın hadisəsi baş verdiyinə dair çağırış daxil olur. Ərazidə hazırda 6 təcili tibbi yardım briqadası cəlb olunub. Hazırda Fövqəladə Hallar Nazirliyinin əməkdaşları tərəfindən yanğının söndürülməsi ilə bağlı işlər həyata keçirilir. Qeyd edim ki, yaxınlıqda yerləşən televiziyaların birinin də əməkdaşları, elə televiziyanın binası yanğın yerinə yaxın olduğu üçün televiziyanın əməkdaşları təxliyə olunub. Təkrar olaraq qeyd eləmək istəyirəm ki, bugün saat 13.30 radələrində Respublika Təcili və Təxirə Salınmaz Tibbi Yardım Mərkəzinə Xətai rayonu Enzes qəsəbəsi Süleyman Əhmədov küçəsində yanğın hadisəsi baş verməsi ilə bağlı çağırış daxil olub. Qeyd edim ki, yanğın olan ərazi boya sexi olub və yanğının miqyası o qədər geniş olub ki, ərazidəki avtomobillər də yanaraq külə dönüb. Bəli, hələlik bizdən bu qədər. Əlavə məlumat olduğu təqdirdə yenə diqqətinizə çatdıracağım. Hələlik bizdən bu qədər. Qeyd edeyim ki, hazırda olduğumuz ünvan Xətai rayonu Enzes qəsəbəsi Süleyman Əhmədov küçəsində yerləşən boya sexlərinin birində baş verib yanğın. Təxminən saat 13.30 radələrində təcili tibbi yardım mərkəzinə məlumat daxil olub. Hazırda təcili tibbi yardım 6 briqadası hadisə yerindədir. Eyni zamanda Fövqəladə Hallar Nazirliyinin müvafiq xilas etmə qüvvələri də yanğının söndürülməsi ilə bağlı işlər həyata keçirir. Yanğının miqyasının nə qədər geniş olduğunu görmək üçün əraziyə baxmamız kifayət edir ki, ərazidəki avtomobillər də artıq külə dönüb. Belə desək, daha düzgün olar.
Qeyd edeyim ki, yanğının baş verdiği ərazi Xəzər televiziyasına yaxın olduğu üçün Xəzər televiziyasının əməkdaşlarının təhlükəsizliyi nəzər alınaraq onlar binadan təxliyə ediliblər. Hazırda Fövqəladə Hallar Nazirliyinin müvafiq xilas etmə qüvvələri və yanğın söndürənləri ərazidə yanğının söndürülməsi ilə bağlı işlər görür, işlər aparılır. Ərazidə eyni zamanda hadisə yerinə 6 təcili tibbi yardım briqadası da cəlb olunub. Bu dəqiqələrdə elə aldığımız məlumata görə yanğın nəticəsində bir nəfər xəsarət alıb. Əlavə məlumat olduğu təqdirdə yenə diqqətinizə çatdıracağım. Təkrar qeyd edirəm ki, bura Enzes qəsəbəsində Süleyman Əhmədov küçəsində yerləşən boya sexlərinin biridir. Hadisə təxminən 13:30 radələrində baş verdiyi bildirilir. Qeyd edeyim ki, xəsarət alan bir nəfər, yanğında müxtəlif bədən xəsarətləri almış bir nəfər kliniki tibbi mərkəzə yerləşdirilib. Hazırda Fövqəladə Hallar Nazirliyinin müvafiq xilas etmə qüvvələri, yanğın söndürənləri, yanğının söndürülməsi ilə bağlı işlər həyata keçirir. Eyni zamanda təcili tibbi yardım mərkəzinə bugün saat 13:30 radələrində çağırış daxil olub. Bu ünvanda yanğının baş verməsi ilə bağlı elə hadisə yerində hazırda 6 təcili tibbi yardım briqadası cəlb olunub. Təkrar qeyd edeyim ki, yanğın nəticəsində bir nəfərin xəsarət aldığı bildirilir. Bu barədə təbibdən məlumat daxil olub. Həmin xəsarət alan şəxs kliniki tibbi mərkəzə yerləşdirilib. Hazırda da gördüyünüz kimi Fövqəladə Hallar Nazirliyinin müvafiq xilas etmə və yanğın söndürmə briqadası hadisə yerindədir və yanğının söndürülməsi ilə bağlı müvafiq işlər aparır. Yanğının miqyasının geniş olduğunu görmək üçün elə əraziyə baxmamız kifayət edir ki, əraziyə duran avtomobillər belə yanaraq kül olub. Eyni zamanda yaxınlıqda yerləşən Xəzər televiziyasının əməkdaşları da yanğın hadisəsi Xəzər televiziyasının binasına yaxın olduğu yerləşdiyi üçün təhlükəsizlik səbəbindən əməkdaşlar xəsarət aldığı bildirilir. Həmin şəxs kliniki tibbi mərkəzə yerləşdirilib.
dayandırıldı. Yoktu. Set yoktu işte. Gitti set. Alo. Eleş var. Eşitsen beni. Eşit. Alo. Alo. Qeyd edim ki, bugün Xətai rayon ərazisində NZS qəsəbəsində Süleyman Əhmədov küçəsində boya sexlərinin birində yanğın hadisəsi baş verib. Arxamda gördüyünüz yanğının miqyası o qədər genişdir ki, artıq ərazidəki avtomobillər də yanaraq kül olub. Yanğın 1 saatdir təxminən davam edir. Yanğının söndürülməsi üçün Fövqəladə Hallar Nazirliyinin müvafiq xilas etmə qüvvələri və yanğın söndürənləri yanğın söndürməsi ilə bağlı müvafiq işlər aparır. Əraziyə eyni zamanda 6 təcili tibbi yardım briqadası da cəlb olunub. Yanğın nəticəsində bir nəfərin xəsarət aldığı bildirilir və həmin şəxs kliniki tibbi mərkəzə yerləşdirilib. Qeyd edim ki, yanğın 1 saatdır davam edir. Yanğının söndürülməsi ilə bağlı Fövqəladə Hallar Nazirliyinin müvafiq xilas etmə qüvvələri və yanğın söndürənləri işlər aparır. Yanğın boya sexlərinin birində baş verib. Eyni zamanda qeyd edeyim ki, bura yaxın Xəzər Televiziya şirkətinin binasına yaxın olduğu üçün yanğın. Eyni zamanda oranın, Xəzər TV-nin əməkdaşları da təhlükəsizlik səbəbindən təxliyə edilib binadan. Hazırda yanğın söndürülməsi ilə bağlı müvafiq işlər aparılır. Yanğın nəticəsində təkrar qeyd edeyim ki, bir nəfər xəsarət alıb. Həmin xəsarət alan şəxs kliniki tibbi mərkəzə yerləşdirilib.
ki. Hazırda Ekoloji və Təbii Sərvətlər Nazirliyinin nümayəndələri, əməkdaşları hadisə yerində monitoring aparır. Havaya yayılan qara tüstü axını ilə bağlı hazırda Ekoloji və Təbii Sərvətlər Nazirliyinin əməkdaşları ərazidə monitoring işləri həyata keçirir, monitoring işləri aparır. Eyni zamanda aidiyyət qrupun əməkdaşları, Ekoloji və Təbii Sərvətlər Nazirliyinin əməkdaşları havanın çirklənməsinin səviyyəsi ilə bağlı müəyyən etmək məqsədi ilə də eyni zamanda ərazidə nümunələr götürür və araşdırmalar aparır hazırda. Ərazidədirlər, Ekoloji və Təbii Sərvətlər Nazirliyinin əməkdaşları monitorinqlər həyata keçirir. Eyni zamanda yanğının söndürülməsi ilə bağlı da Fövqəladə Hallar Nazirliyinin müvafiq xilas etmə qüvvələri və yanğın söndürənləri işlər aparır. Yanğın nəticəsində bir nəfər şəxs xəsarət alıb, həmin şəxs kliniki tibbi mərkəzə yerləşdirilib, müvafiq bədən xəsarətləri almış, yanıq xəsarətləri alan o şəxs kliniki tibbi mərkəzə yerləşdirilib. Qeyd edeyim ki, hadisə yerində hazırda 6 təcili tibbi yardım briqadası cəlb edilib. Xoşbəxtlikdən hazırda əlavə olaraq xəsarət alan şəxslər barədə məlumat yoxdur. Hələ ki, elə bir məlumat yoxdur ki, daha çox şəxs xəsarət alsın. Sadəcə bir nəfər şəxs xəsarət alıb hələ ki, indi aldığımız məlumata görə. O da kliniki tibbi mərkəzə yerləşdirilib. Qeyd edeyim ki, təkrardan bugün Xətai rayon ərazisində Enziyes qəsəbəsində Süleyman Əhmədov küçəsində boya sexlərinin birində yanğın hadisəsi baş verib. Hadisə yerinə dərhal Fövqəladə Hallar Nazirliyinin xilas etmə qüvvələri və yanğın söndürənləri cəlb olunub. Yanğının söndürülməsi ilə bağlı işlər aparılır hazırda. Eyni zamanda 6 təcili yardım briqadası da cəlb olunub əraziyə. Eyni zamanda Ekoloji və Təbii Sərvətlər Nazirliyinin nümayəndələri də havanın çirklənməsi ilə bağlı nümunələr götürür, monitorinqlər aparır ərazidə. Təkrar qeyd edeyim ki, bugün saat 13:30 radələrində Respublika Təcili və Təxirə Salınmaz Tibbi Yardım Mərkəzinə paytaxtın Xətai rayonu Enziyes qəsəbəsində Süleyman Əhmədov küçəsində yanğın hadisəsi baş verməsi ilə səbəbi ilə çağırış daxil olub. Əraziyə 6 təcili tibbi yardım briqadası cəlb edilib və bir nəfərin xəsarət aldığı həmin şəxs də kliniki tibbi mərkəzə yerləşdirilib. Təhlükəsizlik səbəbindən əraziyə digər avtomobillərin giriş çıxışı da dayandırılıb hazırda. Təkrardan xatırlatmaq istəyirəm ki, hazırda biz Xətai rayonunda Enziyes qəsəbəsində Süleyman Əhmədov küçəsində yerləşən
boya sexlərinin birindəyik və burada saat 13:30 radələrində təxminən yanğın hadisəsi baş verib. Hazırda yanğının söndürülməsi ilə bağlı Fövqəladə Hallar Nazirliyinin xilas etmə qüvvələri və yanğın söndürənləri yanğın söndürülməsi ilə bağlı müvafiq işlər həyata keçirir. Eyni zamanda hadisə yerinə 6 təcili tibbi yardım briqadası da cəlb edilib. Bir nəfərin xəsarət alması ilə bağlı, hələlik bir nəfərin xəsarət alması ilə bağlı məlumat daxil olub. Həmin şəxs də kliniki tibbi mərkəzə yerləşdirilib. Eyni zamanda Ekologiya və Təbii Sərvətlər Nazirliyinin nümayəndələri də hadisə yerinə baxış keçirdilər və havanın çirklənməsi ilə bağlı müxtəlif nümunələr götürüblər və monitorinqlər həyata keçirirlər. Bəli, bu dəqiqələrdə aldığımız məlumata görə elə biz də vizual olaraq müşahidə elədiyimiz zaman görə bilirik ki, ərazidə, boya sexində baş verən yanğın ətraf ərazilərə yayılmasının qarşısı alınıb və məhdudlaşdırılıb yanğının qarşısı. Hazırda soyutma işləri həyata keçirilir. Bu barədə eyni zamanda Fövqəladə Hallar Nazirliyi də məlumat yayıb.
Geçin. Qeyd edeyim ki, Fövqəladə Hallar Nazirliyi tərəfindən həyata keçirilmiş zəruri və təxirə salınmaz tədbirlər nəticəsində Xətai rayonu ərazisində yerləşən, hazırda olduğumuz Süleyman Əhmədov küçəsində yerləşən boya istehsal sexində baş vermiş yanğın ətraf ərazilərə yayılmasına imkan verilmədən məhdudlaşdırılıb. Hazırda yanğının tam söndürülməsi istiqamətində tədbirlər davam etdirilir. Bu barədə məlumatı Fövqəladə Hallar Nazirliyi yayıb, eyni zamanda biz də əraziyə vizual olaraq baxış keçirdiyimiz zaman həqiqətən yanğının söndürüldüyünü, qismən məhdudlaşdırıldığını görə bilirik. Qeyd edək ki, yanğın nəticəsində bir nəfər şəxs xəsarət alıb və o da klinik
Okey. Təkrardan xatırlatmaq istəyirəm ki, paytaxtın Xətai rayonu Enziz qəsəbəsi Süleyman Əhmədov küçəsində saat təxminən 13:30 radələrində yanğın hadisəsi baş verib. Yanğın boya sexlərinin birində qeydə alınıb. Hadisə nəticəsində bir nəfər xəsarət alıb və həmin xəsarət alan şəxs də kliniki tibbi mərkəzə yerləşdirilib. Qeyd edim ki, əlavə olaraq Ekologiya və Təbii Sərvətlər Nazirliyinin əməkdaşları da ərazidə monitoring işləri aparır. Bunu Dövlət Ekoloji Təhlükəsizlik Xidmətinin rəsmisi bildirib. Eyni zamanda havaya yayılan qara tüstü axını ilə bağlı havanın çirklənmə səviyyəsini müəyyən eləmək məqsədi ilə mütəxəssislər tərəfindən atmosfer havasında xüsusi cihazlarla nümunələr götürülür. Və Fövqəladə Hallar Nazirliyinin yaydığı məlumata görə eyni zamanda biz də ərazidəyik. Görüntüyə bilirik ki, həqiqətən yanğının təxirəsi alınmaz tədbirlər nəticəsində ərazidə baş verən yanğın ətraf ərazilərə yayılması imkan verilmədən məhdudlaşdırılıb. Hazırda yanğının tam söndürülməsi istiqamətində tədbirlər davam etdirilir. Thank you.
Bəli, yenidən xatırlatmaq istəyirəm ki, bugün paytaxtın Xətai rayonu Enziz qəsəbəsi Süleyman Əhmədov küçəsində yerləşən boyaq sexlərinin birində yanğın hadisəsi baş verib. Hazırda Fövqəladə Hallar Nazirliyinin bir neçə dəqiqə öncə verdiyi məlumata görə aparılan təxirəsalınmaz zəruri tədbirlər nəticəsində yanğının ətraf əraziləri yayılmasına imkan verilmədən məhdudlaşdırılıb yanğın. Hazırda yanğının tam söndürülməsi istiqamətində tədbirlər davam etdirilir. Qeyd edeyim ki, bugün saat 13:30 radələrində eyni zamanda Respublika Təcili və Təxirəsalınmaz Tibbi Yardım Mərkəzinə ərazidə yanğın baş verməsi ilə bağlı çağırış daxil olub. Hadisə yerinə 6 təcili tibbi yardım briqadası cəlb edilib. Və bir nəfər yanğın nəticəsində xəsarət alıb. Həmin xəsarət alan şəxs kliniki tibbi mərkəzə yerləşdirilib. Eyni zamanda Ekologiya və Təbii Sərvətlər Nazirliyinin əməkdaşları da hazırda ərazidə monitoring işləri aparır. Havaya yayılan qara tüstü axını ilə bağlı havanın çirklənmə səviyyəsini müəyyən eləmək məqsədi ilə mütəxəssislər tərəfindən atmosfer havasında xüsusi cihazlarla nümunələr götürülür. Hazırda yanğının tam söndürülməsi istiqamətində tədbirlər davam etdirilir. Əlavə olaraq bildirmək istəyirəm ki, əraziyə təhlükəsizlik səbəbindən digər avtomobillərin giriş-çıxışı da məhdudlaşdırılıb. Xatırladaq ki, yanğın baş verdiyi ərazi Xəzər televiziyasına yaxın yerləşdiyi üçün Xəzər televiziyasının əməkdaşları təxliyə olunublar eyni zamanda. Hazırda yanğının söndürülməsi istiqamətində tədbirlər davam etdirilir. Yanğının digər ətraf ərazilərə yayılmasına imkan verilmədən məhdudlaşdırılıb yanğın. Bu barədə Fövqəladə Hallar Nazirliyi də məlumat yayıb eyni zamanda. Yanğın nəticəsində təəssüflər olsun ki, bir nəfər xəsarət alıb, həmin şəxs də kliniki tibbi mərkəzə yerləşdirilib. Bir qədər sonra Fövqəladə Hallar Nazirliyinin rəsmisi yanğınla bağlı açıqlama verəcək. Elə biz də yaxınlaşırıq həmin əraziyə. Yenidən qeyd eləmək istəyirəm ki, bir qədər sonra yanğınla bağlı Fövqəladə Hallar Nazirliyinin rəsmisi açıqlama verəcək. Hadisənin hansı səbəblərdə ilkin olaraq hansı səbəbdən baş verdiyi ilə bağlı məlumatları yəqin ki, bir qədər sonra Fövqəladə Hallar Nazirliyinin rəsmisindən eşidəcəyik yəqin ki. Thank you.
Az sonra yangınla bağlı Fövqəladə Hallar Nazirliyinin rəsmisi açıqlama verəcək. Yəqin ki, orada artıq biz yanğının ilkin ehtimallarını, hansı tərəfdən ilk baş vermə ehtimallarını öyrənmiş olacağıq. Yenidən xatırlatmaq istəyirəm ki, bu gün paytaxtın Xətai rayonu Enzeys qəsəbəsində Süleyman Əhmədov küçəsində yerləşən boya sexlərinin birində yanğın hadisəsi baş verib. Yanğının ətraf ərazilərə keçməsinin qarşısı Fövqəladə Hallar Nazirliyinin əməkdaşları tərəfindən alınıb. Hazırda yanğının tam söndürülməsi istiqamətində tədbirlər davam etdirilir. Yanğın nəticəsində bir nəfər xəsarət kliniki tibbi mərkəzə yerləşdirilib. Hadisə yerində hazırda 6 təcili tibbi yardım briqadası fəaliyyət göstərir. Bir qədər sonra Fövqəladə Hallar Nazirliyinin rəsmisi yanğınla bağlı açıqlama verəcək. Yəqin ki, orada artıq biz yanğının ilkin ehtimalda hansı tərəfdən baş verdiyini öyrənmiş olacağıq. Hələ ki, gözləyirik. Yanğının söndürülməsi istiqamətində aidiyyəti qurum tərəfindən işlər aparılır hazırda.
yenidən xatırlatmaq istəyirəm ki, bu gün paytaxtın Xətai rayonu Enziz qəsəbəsində Süleyman Əhmədov küçəsində boya sexlərindən birində yanğın hadisəsi baş verib. Yanğın Fövqəladə Hallar Nazirliyinin həyata keçirdiyi təxirə salınmaz tədbirlər nəticəsində ətraf ərazilərə keçməsinin qarşısı alınıb, ətraf ərazilərə keçməsinin qarşısı alınıb və məhdudlaşdırılıb. Hazırda yanğının tam söndürülməsi istiqamətində aidiyyəti qurumun əməkdaşları tərəfindən tədbirlər davam etdirilir. Qeyd eləmək istəyirəm ki, ilkin olaraq saat 13:30 radələrində Respublika Təcili və Təxirə Salınmaz Tibbi Yardım Mərkəzindən hazır olduğumuz ünvanla bağlı, yanğın hadisəsi baş verməsi ilə bağlı çağırış daxil olub. Əraziyə 6 təcili tibbi yardım briqadası cəlb olunub. İlkin aldığımız məlumata görə hələlik bir nəfər xəsarət aldığı bildirilir. Həmin xəsarət alan şəxs kliniki tibbi mərkəzə yerləşdirilib. Eyni zamanda həm Fövqəladə Hallar Nazirliyinin, həm Təxirə Salınmaz Tibbi Yardım Mərkəzinin əməkdaşları ilə yanaşı, eyni zamanda Ekologiya və Təbii Sərvətlər Nazirliyinin əməkdaşları da hazırda ərazidə monitoring işləri aparır və havaya yayılan qara tüstü axını ilə bağlı məqsədi ilə mütəxəssislər tərəfindən atmosfer havasında xüsusi cihazlarla nümunələr götürülür. Hazırda yanğının tam söndürülməsi istiqamətində aidiyyəti qurumun əməkdaşları tərəfindən tədbirlər həyata keçirilir. Az sonra Fövqəladə Hallar Nazirliyinin rəsmisi yanğınla bağlı ilkin hansı səbəbdən baş verməsi ilə bağlı məlumat verəcək. Hələlik gözləyirik bizdə. Mikrofon açdı, qulağım deşir, bu nə olar? Qeyd edeyim ki, Yanğın baş verdiyi ərazi Xəzər televiziyasına yaxın yerdə yerləşdiyinə görə televiziyanın əməkdaşları da təxliyə olunublar binadan. Yanğın nəticəsində təkrar qeyd edeyim ki, bir nəfər xəsarət alıb, müxtəlif bədən xəsarətləri alan şəxs kliniki tibbi mərkəzə yerləşdirilib. Hazırda Fövqəladə Hallar Nazirliyinin əməkdaşları tərəfindən ərazidə yanğın söndürülməsi istiqamətində tədbirlər həyata keçirilir. Hazırda Fövqəladə Hallar Nazirliyinin rəsmisi açıqlama verəcək yanğınla bağlı. Bir dəqiqə. Aşağı görsən, ne iş alı var? Fövqəladə Hallar Nazirliyinin Dövlət Yanğından Mühafizə Xidmətinin Fövqəladə Hallar Nazirliyinin Dövlət Yanğından Mühafizə Xidmətinin xidmət rəisi Mavini Polkovnik Talib Babayev saat 13:32 dəqiqədə Xətai rayonu Süleyman Əhmədov küçəsində boya sexində yanğın baş verməsi haqqında məlumat Nazirliyin 112 qaynar xəttinə daxil olmuşdur. Dərhal hadisə yerinə Dövlət Yanğından Mühafizə Xidmətinin, eləcə də xüsusi xilas etmə xidmətinin qüvvələri cəlb olunmuşdur. 4 dəqiqə ərzində qüvvələr hadisə yerinə çatmış, yanğın söndürülməsi işinə müdaxilə etmişdir. Təxminən 3500 kvadrat metr sahədə yerləşən boya sexinin ərazisində boya çənləri, qatqı materialları, eyni zamanda plastik qablarda yanğın hadisəsi baş vermişdir. Yanğın söndürülməsinə qısa bir zamanda, məhdudlaşdırmasına qısa bir zamanda nail olmuş, hazırda yanğının söndürülməsi işləri tamamlanır. Hadisə yerinə deməli, Dövlət Yanğından Mühafizə Xidmətinin çıxış cədvəlinə əsasən 3 saylı çağırışla texnika cəlb olunmuş, 12 yanğın avtomobili hadisə yerində iştirak etmiş yanğın söndürülməsində.
Bilmiyorum ama mənlik deyil problem. Bak gör neden deyil. Var. Bizlik deyil. Salam, hər vaxtınız xeyirli olsun Jale. Bəli, sizin də qeyd elədiyiniz kimi bugün Xətay rayonu ərazisində, NZS qəsəbəsində, Süleyman Əhmədov küçəsində sexlərin birində, boya sexlərinin birində yanğın hadisəsi baş verib. Hadisə təxminən 13:30 radələrində qeyd alınıb. Qeyd edim ki, hazırda hadisənin miqyasının nə qədər geniş olduğunu görmək üçün elə ərazidə yanan, külə dönən avtomobilləri görmək kifayət eləyir. Hadisə nəticəsində eyni zamanda bir nəfər xəsarət alıb və kliniki tibbi mərkəzə yerləşdirilib həmin şəxs. Qeyd edim ki, hadisənin hazırda Fövqəladə Hallar Nazirliyinin əməkdaşları da hadisə yerindədirlər və yanğının tam söndürülməsi istiqamətində tədbirlər həyata keçirilir və yanğının ətraf ərazilərə keçməsinin qarşısı alınıb və yanğın məhdudlaşdırılıb. Təkrar qeyd edeyim ki, yanğın nəticəsində təəssüf olsun ki, bir nəfər xəsarət alıb və həmin şəxs kliniki tibbi mərkəzə yerləşdirilib. Eyni zamanda təcili tibbi yardım olaraq 6 briqada cəlb olunub hadisə yerinə. Saat 13:30 radələrində Respublika Təcili Tibbi Yardım Mərkəzinə ərazidə yanğın baş verməsi və xəsarət alma faktı ilə bağlı məlumat daxil olunub və əraziyə 6 təcili yardım briqadası cəlb olunub və hazırda, təkrar edirəm, yanğının söndürülməsi istiqamətində əlavə tədbirlər həyata keçirilir.